İran İslam Respublikasının Taekwondo idman növü üzrə gənclərdən ibarət milli komandasının əsas üzvü Məhəmməd Hüseyn Yəzdani Təhsil Respublika İdman Mərkəzinin Lənkəran filialında hazırlıq keçir. Onun şəxsi məşqçi Abdullah Xudabəxşi müşahidə edir. ...68 kilogram çəki dərəcəsində İranlı çempion Məhəmməd Hüseyn Yəzdani və onun şəxsi məşqçisi Abdullah Xudabəxşi artıq bir həftəyə yaxındır ki, Lənkəranda hazırlıq keçirlər. Təlim məşq toplanışına isə Taekwondo üzrə Lənkəran yığma komandasının baş məşqçisi Vüqar Sultanov rəhbərliyə edir. İranın İsfahan şəhərini təmsil edən idmançı və məşqçinin ölkəmizdə hazırlıq keçmələrinin məqsədi döyüş qabiliyyətlərini artırmaqdır. Biz Lənkərana baş məşqçi Vüqar Sultanovun dəvəti ilə gəlmişik. Burada həm fiziki, həm də taktiki-texniki cəhətdən hazırlıq üçün hər cür şərait var. Məqsədimiz daha geniş təcrübə qazanmaqdır. Bir neçə gündür Lənkəranda hazırlaşırıq. Hazırlığımız yüksək səviyyədə gedir. Təcrübələrimizi buradakı idmançılarla da bölüşürük və onlardan da nəsə öyrənməyə çalışırıq. Məhəmməd Hüseyn Yəzdani gənclər arasında Kanadada keçirilən sonuncu dünya çempionatının da iştirakçısıdır. Onun məşqçisi Abdullah Xudabəxşi eyni zamanda milli komandanın legioneri. Dünya və Avropa çempionu Milad Beygi Herçəqaninin də şəxsi məşqçisidir. Dünya əhəmiyyətli yarışın iştirakçısı olmuş idmançının və onun məşqçisinin Lənkəranda hazırlıq keçməsi yerli idmançılar üçün də mühüm əhəmiyyət kəsb edir. Bu xüsusən də onun ötəri yaxşıdır ki, idmançılarımız müştərək məşqlərdə təcrübələrin artırılır və psixoloji göstəricilər düzəlir. Yəni, idmançı artıq başqa ölkənin idmançılarına təcrübə baxımına heç də geri qalmır. İranlı taekwondoçuların gələn il daha geniş tərkibdə Lənkərana gəlmələri nəzərdə tutulub. Qeyd edək ki, Təhsil Respublika İdman Mərkəzinin Lənkəran filialının taekwondoçuları isə noyabr ayında İranda 2 həftə hazırlıq keçmişdi. Elnur Ələkbərov, İmran İqbaloğlu, Lənkəran.